de böyle ümumi oyunu geçsek mi düşünsek düşünün belki bana olur mu? Yani bir dakika fikirleşsek istersen bir oyuna muhakkak çekmeyeyim. Niye? Çünkü meydan her yerinde her yer oyuncu oluşuna tehdit olmalıdır. İstersen biraz bize mani olurdu ama başka bir yol açısından kimi çalıştık ki üzerimizden en çok bir yol açısından düşünüyorum ki sonraki bunu da bilmediler. O sonra istersemez ve bu gelme öncesinde daha çok oyuncu mesela mutluluklarımız da olabilir. Ama yani gerçi bize göre biraz çapın belki de azalık. Yani bu bize karşı bir oyuncu bunları da çekmediler. Her köründe tek mekanı her yerinde oynadılar bizde. Bu oyuncu da oyuncu var. Yani yanlarına çekmediler. Şöyle ki böyle diğer bütün konulara karşı oynasalar meydan boyu herhangi bir olsun olsa bir yere gider ve daha çok daha olurlar. Ama böyle uşağlardan razı kaldım. Borçlardan razı kaldım. Çünkü biraz yani agresif oynadı. Hem de yani, asetleri bir o kadar düşündüğümüz gibi böyle gaydasında saklama olmadı ama yani yine de bakmıyorlar bir gün sonra hatta yine çalıştık yani kendimin kendimin arasında olmak. İnşallah hep bunu razı kaldım. Gerçi normal içi sayan bunu. Önümüzde bir kalp geçirdik. Söylerim ki bir de vaktimiz var. Oyunculara yaşlı istirahat etmeye. Onun için istirahat edeceğiz ve eski bakış kalanı geldiğinde biraz arkadaşlar ve kalıbı özellikle tercihlerle kavrayabiliriz. Bir de pratikimiz. Ama biz çalışacak ki düzgün kavrulaşmalı. Hani en klasik bir ödek yakışı olma göstermeye, daha yakışı olma göstermeye ve bu meseleyi göstermeye yakışan. Ve de o zaman nasıl da ondan az önce olabilir. Tamam. Hesabı sizi qan etmediği bir anda bayağı kəmi müdafiəsini çıxardı, meydana bayağı kəmi müdafiəsini saldınız. Bu nəyinə bağlı? Yəni, ben elə düşünmək olar ki, siz daha üzvə meydan futbolu salacaqsınız meydana nəticə görə. Yəni, əksinə daha da çox topa kontrol etmək istədik. Yəni, bu oyunda başqa bir mümkün deyildi. Həm hacı biraz yorulmuşdu. Həm bu qaranı saldıq ki, daha da topumuza çox qalsın, daha da oyunu topa üzərində saxlayaq və belə olduqda nəyələr top çox qalsın, belə evlə qarşı olacaq, boşluğuna taqlar və boş oyuncuların daha çox olur. Yəni, düşünürəm ki, bunlar da sırf uzun qərar verdik və lazım olsa yenə bu belə dəyişiklər edəcəyik. Bundan aslan öz oyunumuzu sonucunu qoruyub saxlamaq ki, bunu da çəkdik. Tamam, bir dənə sual verim. Həmişə yəni, bəyə özünüz də bildiriz ki, asas sizin üçün biraz çət eləyirdi. Oyunumuzu tuturlar da, belə deyək. Bunu necə başa düşmək olar? Vaqif Sadıqov sizin oyun elə bir belədir, sirrinizi başa düşür, yoxsa sadəcə komandalar bir-birinə təsir edir? Yox, yəni belə hər çempionatda olur belə, amma yəni, düşünürəm ki, belə digər rəqiblərə qarşı da oynasalar, belə agressiya ilə, belə meydan boyu təhdid bütün rəqiblərə qarşı oynasalar, onlar üçün çox ağır olacaq. Bəlkə bizdən daha da çox ağır olacaq. Sadəcə bizə qarşı tam başqa, belə deyək, futbolçular da başqa agressiya ilə oynayırlar və amma yenə də sona kimi yəni, hazırda düşünürəm ki, o oyun üstünü qoruyub saxlamaq çətindir. Məqrar da istərsə, o sonunda boş xanalar olur və boşluqlar olur. Sadəcə belə rəqiblə qarşıya da gələk, biz qol buraxmayaq. Yəni, gözləyirlər ki, bir qolçu olsun, açıqlığının maksimum istifadə etsinlər. Bir anlıq, yəni, çox olurlu azad edətlər, əksinə tutdular bizi. Belə də öz istədiklərini yenə birinci hissədə əldə etdilər. Amma belə İnşallah belki de bir bakmak daha yakışı. Bizim oyunumuzu belki analiz edilir, daha çok analiz edilir. Ama yani elbette ki buna da hazır olmalı. Yani geçke de düşünen bir rengiler daha çok olacak ve buna biz daha da fazla olmalı ve öz düşündüğümüzden el çekmeli değiliz. Abi bir soru da vereyim. Reynaldo'nun Azerbaycan millisine de evet almasına necə baksınız? Ne fikir açtınız bu arada? Ümumiyyətlə, yəni o qədər düşünmürəm və hələ məncə mənə aid olmayan bir şeydir. Ya bir baş məşqçi kimi futbolçunuzu məsləhət görərsiniz milliyə? Hər halda sizdən yaxşı tanıyan yoxdur Azərbaycanda.
Məncə millinin silah xadar arxasındakılar məsləhət görməlidir, bilməlidir. Çünki Allah'ın düşüncələrinin, mənim düşüncələrinin növbət üstə gəlməsin. Nadə mən də belə bir başqa olmuşluğunda o